Salam kapoeiracılar, hoş gördük. Yeni hərəkət birləşməsi ilə qarşınızdayıq. Videonun sonuna dək izləyin mütləq şəkildə, çünki sonda sizə sürprizim olacaq, bir hədiyə oyunu olacaq. Random şəkildə bir qalib seçəcəyik. Siz bizim videomuzu bəyənirsiniz, şərh yerində öz fikirlərinizi bildirirsiniz və mütləq şəkildə səhifəmizə abunə olursunuz. Bizim kommentdə olan iştirakçılar, komment yazan iştirakçılar adları random şəkildə random.com saytında seçiləcək və həmən iştirakçıya bir ay pulsuz məşq hədiyə olunacaqdır. Fərq etməz siz, sizdə alınmazsa sizin dostunuz buyurub qoşula bilər. Xahiş edirik, bizi izləyin, bu videonu paylaşın ki, ətrafınızda olan insanlar da bu gözəl sürprizdən yararlansın. Sağ olun, aşağı!